Bildiyimiz kimi bugün Azərbaycanda ümumi təhsil məktəblərində son zəng qeyd olunub. Ömrün ən şirin, ən əziz, qayğısız günləri, məktəb illəri. Nə tez ötdü, nə tez bitdi, bir nağıl idi. Başlanğıcdı, sanki şirin bir nağıl. Bugün sonu da o nağılın, amma göydən üç alma düşmədi. Sadəcə ucadan və sonuncu dəfə zəng çalındı. 11-cilərin son zəngi. Səhər saatlarından başlayaraq ölkə üzrə bütün ümumi təhsil məktəblərində olduğu kimi paytaxt məktəblərində də son zəng tədbirlərinə start verildi. Tofiq Məmmədov adına orta məktəbin bu il 81 şagirdi məzun oldu. Tədbirdən öncə dərs ilini müvəffəqiyyətlə başa vuran şagirdlər fəxri fərman və medallarla təltif olundu. Çox, hamımız, hər birimiz sevinci məktəbi qutarırıq, amma yəni son zəng günü deyə içimizdə biraz kədər də var. Amma heyif ki, bu doğma məktəbdən ayrılırıq. Bizim son zəngimizdir, ən sevimli günlərimiz artıq sona yetib. İndi bu da sonuncu tədbirlərimiz, ürək sözləri deyilir, sinif yoldaşlarımızdan bir sıra düzlənmişik. Axırıncı günlərimizdir, yəni belə. Hər zaman yaxşı şagird üçün məktəb ikinci ev, müəllim isə ikinci valideyn olub. İndi həm evlərindən ayrılırlar, həm də sevimli müəllimlərindən. Abdullah Şaiq adına 54 saylı tam orta məktəbdə də 70 şagird üçün sonuncu dəfə zəng çalındı. Məktəbi bitirən şagirdlərə, məzun olan şagirdlərin hamısını təbrik edirəm. Mən bütün məzunlarımızı təbrik edirəm. Və eyni zamanda məzunlarımız artıq ünsü tələbələrdirlər. Yəni tələbə adını qazanmışlar. Onlardan 90 nəfəri artıq tələbə adını qazanmış və xarici ölkələrdə də universitetlərə qəbul olan şagirdlərimiz, məzunlarımız var. Eyni zamanda bizim 600-dən yuxarı bal toplayan məzunlarımız vardır. Bütün məzunlarımıza uğurlar arzulayıram. 610 bal yığmışam. Bütün məzunları da təbrik edirəm. Məktəbimə çox sağ ol deyirəm. Bütün məktəbin müəllimlərinə, direktora, Gülər müəlliməyə və bütün müəllimlərimə təşəkkürümü bildirirəm. Bu da var, yəni həm sevinirəm, tələbə olacağam, həm də biraz kədərliyəm. Bu günü unutmayacaqlar. Hər vaxt xatırlayacaqlar. Ömrün qayğısız günlərinin ünvanı üzərində düşəndə isə kövrələcəklər. Paytaxtda digər məktəblərdə olduğu kimi Ələkbər Eyvazov adına 275 saylı orta məktəbdə də son zəng tədbiri keçirildi. Bu məktəbdə isə bu il 104 şagird məzun adına layiq görülüb. Burdasa kədər var, çünki uşaqlara öyrəşirik, həqiqətən də xətirlərini də çox istəyirik. Şıltaqlıqları da olur, hər bir şey olur məktəbdir. Amma ki, həqiqətən də çox gözəl bir uşaqlardırlar. Adam təəssüf hissi ilə ayrılırıq onlarla, amma Allah yollarını açıq elə məktəbi bitirirlər. 104 nəfər məzunumuzdan artıq 70 nəfər tələbə adını qazanıb, bir çoxu xarici dövlətlərdə təhsilini davam etdirəcək. Digərləri yenə də istədiyi balı toplamaq üçün ikinci mərhələdə imtahanda iştirak edəcəklər. Mən onları ürəkdən təbrik edirəm. Onlara uğurlar arzu edirəm. Bir tərəfdən kədərləyin ki, məktəbi çıxış edəcək, qutaracaq. Tələbə adı almışsın? Bəli, alacaq. Burada bütün qardaşlarıma, dostlarıma, bütün məzun olanlarına hamısı təbrik edirəm. İnşallah analarını, atalarını layiqlı övlad olarlar. Bugün onların 11 ili birlikdə kədərli, sevincli günlərini böldükləri məktəbdə son günləridir. Sevincidirlər, müstəqil həyata qədəm qoyurlar. Kədərlidirlər, məktəblərinə, müəllimlərinə əlvida deyirlər. Qeyd edək ki, 2018-2019-cu tədris ilində Bakı Şəhər Təhsil İdarəsinin tabiçiliyində yerləşən 305 məktəbdə son zəng qeyd olunub. Bu məktəbləri 28.993 şagird 9-cu, 19.786 şagird isə 11-ci sinifi bitirib. Bundan başqa 45.616 nəfər 1-ci, 655 nəfər isə 12-ci sinifləri başa vurub.